Mentor saatının bu buraxılışında mən sizə vaxtın idarə edilməsindən danışacağam dostlar. Bu gün nar ümidlə dünyada vaxtın idarə edilməsi, yəni time management dediyimiz məşhur and populyar bir termin var. Və diqqət eləsəniz bu mövzuda təəlimlərə insanlar necə deyirlər? oxun edirlər. Əslində insanlar elə düşünürlər ki, bu günləri onların uğursuz olmağının səbəbi vaxtlarını doğru idarə edə bilməmələridir. Amma əslində dostlar, heç də belə deyil. Mən bu günləri yüzlərlə insanlarla işləyirəm. İngilis dili öyrədilməsi, şəxsi inkişaf mövzuları və s. və s. gördüyüm bir məsələ var ki, 15 yaşlı şagirddə, 25 yaşlı tələbədə, 35 yaşlı iş adamı da, 45 yaşlı həkimdə, 50 yaşlı vəkil də həmişə deyirlər ki, Orxan müəllim vaxtım olsaydı İngilis dilini daha yaxşı öyrənərdim, vaxtım olsaydı, daha çox kitab oxuyardım, vaxtım olsaydı, daha çox idman edərdim və s. Bəzən mən o 35 yaşlı iş adamına deyirəm ki, sizə sizin vaxtınız niyə yoxdur? Deyir ki, mənim mən işləyirəm, ailə qayğılarım var, ora get, bura get falan. Keçki tələb olardım. Girisiz neyin yerdim? Deyirəm, baxın, mən hal-hazırda təxmini bir 400-dən çox sızf tələbələrlə işləyirəm. Nədənsə onlar da sizin etdiyiniz şikayətlərdən şikayətlənirlər. O zaman deməli məsələ bu deyil. Və tələbələrə eyni sualı verdiyim zaman ki, dostlar, nə baş verir? Niyə vaxtınız yoxdur ki? Nə edirsiniz siz? Hal-hazırda müəllim semestr imtahanları gəlir, səhər tələsi çıxırıq, dəstlərimiz çox olur, axşam falan filan. Lakin dostlar, belə bir deyim var da, istəyən insan 99 bəhanəni kənara qoyub bircə səbəbdən yapışıb bu işin sonuna qədər görə bilər. İstəməyən insan isə qarşısına 99 səbəb də göstərsək, onları kənara qoyar, bircə bəhanədən yapışar. Dostlar, bizim, mənim də, sizlərin də, ümumiyyətlə bəşəriyyətin problemi vaxtın idarə edilə bilməməsində deyil. Biz əslində beynimizi normal şəkildə kontrol edə bilmirik. Yəni beynimizi idarə edə bilmirik. Beynimizin idarə edilməsi nə deməkdir? Baxın, deyək ki, la, sən getdin dünyanın ən məşhur vaxtın zərrədilməsi təlimlə. Hə, orada da sənə dedilər ki, əgər məhsuldar olmaq istəyirsənsə, səhər bu saatda duracaqsan, 2 saat dərsinə bunu eləyəcəksən, 12:00-də bunu eləyəcəksən, bir də bunu eləyəcəksən, 5-də bu robot kimi də, düzdürmü sistem? Yüzlərlə kitablar oxuyuram. Öz sahələrində sahələrin əjdahaları olan insanların kitablarını oxuyuram. Heç birində də görməmişəm ki, onlar vaxtlarını bax bu şəkildə robot kimi idarə etsinlər. Amma onlarda unikal bir dəyəri vardır. Onların dəyəri bilsiz nədir dostlar? Onlar konkret olaraq həyatlarında nə zaman hansı hədəflərə çatacaqlarını çox dəqiqliklə bilirlər. Bəli, onlar münəccim değillər. Lakin onların istəkləri və istəyin arxasında o istəyə çatmaq üçün qurduqları sistematik planlar bəs eləyir ki, onlar heç bir zaman vaxtın idarə edilə bilməməsindən əziyyət çəkməsinlər. Məsəl üçün, mən hamını kənara qoyuram, sırf özümlə danışa bilərəm, ən azı ona görə ki, gözünüzün qarşısında günümün əksər hissəsini öz peşəkar karyeramın İnglish öyrənmək üçün sərf edirəm. Məsələn, elə bir həftə yoxdur ki, mən yeni bir kitab bitirməyim, elə bir gün yoxdur ki, mən ingilis cümlələrlə məşqul olmayım, elə bir gün yoxdur ki, mən onlarla yeni insanlarla tanışmayım və s. və s. Yaşıməs mən bunları necə edirəm? Yaşıməs niyə görə təxmini bir 5 il öncə mən bunları edə bilmirdim və mən də sizlər kimi vaxtın idarə edilə bilməməsindən şahid edirdim. Və necə oldu ki, mən dəyişdim? Mən dəyişdim, ona görə ki, şey yollaşdılar. Birincisi mən bu kapitalist dövrdə bizə təklif edən o robot sistemlərdən əl çəkdim. Sən belə olmalısan, sən elə olmalısan uğur qazarmağın ancaq bu formulası var. 3 addımda, bu 5 addımda, bu xeyr. Hər bir kəsi yaradan çox unikal şəkildə yaradır. Hər bir kəsinin özünə məxsus spesifik bir istedadı var. Lakin o istedadı üzə çıxarmaq üçün sən görə ilk öncə özünü kəşf edərsən. İngiliscələrdə məşhur bir söz var. Self awareness deyirlər, yəni özünü tanıma, özünün fərqində olmaq. Yəni biz hər birimiz görək ki, öz potensialımıza, öz resurslarımıza uyğun davranaq. Bu günləri mənim özümü Amerikanın hansısa bir ştatında uğur qazanan milyonçularla müqayisə etməyimə heç bir lüzum yoxdur. Yaşadığımız ölkə fərli, əhatələndiyimiz cəmiyyət fərli, oxuduqlarımız fərli, təhsilimiz fərli, hər şeyimiz fərqlidir. O zaman mən onu özümlə müqayisə edərkən avtomatik olaraq stress yaşayıram. Çünki onda olan imkanlar məndə yoxdur. Yaşı bu yeganə yoldurmu? uğur kazanmağın. veya da ki Amerika'da olan hamı milyonçudur mu? veya da ki Amerika'dan kenar bütün dünya ülkelerinde milyonçular çıkmadı mı? çıxır dostlar. Niyə görə onlar kimlərdir? Diqqət eləsəniz, yenə də təkrarlayım. Mən o məşhur insanların avtobioqraflarını çox oxuyuram. Hamısı ilk öncə özləri kəşf edən başlayırlar. Dostlar, hər birinizi şəxsi inkişaf mövzularında yaratdığım möhtəşəm premium kitab qullasələri platformasına dəvət edirəm. Əgər siz də bu günləri müxtəlif sahələrə aid biznes, marketinq, satış, psixologiya və digər mühüm mövzularda Dünyada ən çox satılan kitabların xülasələrini dinləmək istəyirsinizsə, bizim klubumuz məhz elə sizlər üçündür. Klub çərçivəsində biz hər ay 3 və ya da ki 4 möhtəşəm kitabı sizə təqdim edəcəyik. Mən kitabları oxuyacam, hər kitab barədə 3 saat geniş təfərrüatlı şəkildə o kitabı sizə xülasə eləyəcəm və yeri gəlmişkən bütün görüşlərimiz rekord olunur və siz sonradan da hətta o görüşlərə tək diqqətli, sakit şəkildə baxa bilərsiniz və daha bir əlavə təqdim edəcəyim hər kitabın 3 saatlıq xülasəsi sizlərə 15-18-20 səhifə civarında PDF şəklində də yazılı formatda Azərbaycan dilində təqdim ediləcək. Həyatınızı dəyişəcək premium kitab xülasələri klubumuzda hər birinizi gözləyirəm. Mən də nə etdim? İlk öncə hədəflərimi dəqiqləşdirdim. Yəni məsəl üçün mən xatırlayıram ingilis dili dərsi deyən vaxtları, mən istəyirdim həm general english-dən dərsliyim, həm ielts-dən dərsliyim, həm kurs idarə eləyim. Həm nə bilim kitablar oxuyum, MyMentor da paylaşım, həm onu eləyim, həm necə el dilində desək bir əldə beş qarpız tutmaq və nəticəyə etibarilə hamısında uğursuz oldum. Amma ona görə yox ki mən talantsız idim və ya da ki mən vaxtı itar edə bilmirdim. Ona görə ki mən hədəflərimi doğru şəkildə qoya bilmirdim. O smart modelini yəqin ki hər biriniz eşitmisiniz. Hədəflərim çox dağınıq idi, spesifik deyildi. Heç bir də vaxta bağlamırdım. Necə gəldi, istəyirdim, necə deyirlər. Təxminən 2019-cu ildən sonra artıq hədəflər üzərində ciddi şəkildə oturdum, yazdım və necə deyirlər, əhatə dairəsini daraltdım hədəflərim. Dədim ki, mən iki işlə məşğul olacağam. Bir, ingilis dilini öyrərməsə Cellostardini tətbiq edəcəm. İkincisi isə bu gün də etdiyim məşhur kitablardan, yəni ən çox satılan kitabları oxuyacağam və insanlara paylaşdım. Bittid qutardı. Amma bu ikisinin özü belə bu günlər məndə o qədər təzyiq yaradır. O qədər çox iş var. Çünki hər bir işin içərisin 5-10 iş çıxır. Və mən indi özüm üçün oturub fikirləşirəm ki, mən o vaxtı 8, 9, 10 işi eyni zamanda necə görmək planlaşdırılır? Yəni bilisiz nə deməkdir yoldaşlar? Doğru zehniyyət məsələsidir. Baxın, insan beynində belə çox qəribə bir işləmə mexanizmi var. Bizim beynimiz ya heçnə eləmir ya da hər şeyi mükəmməl şəkildə etməyə çalışır. Ya orta yol yoxdur. Fikir verin, 25 il ingilis dilinə məşğul olmayan insan bu gün başdır ingilis dilinə və 3 gündən sonra keçirir: "Mən bunu necə qutaracağam? Və hətta ki mən gündə neçə saat eləməliyəm ki, bunu 3 saat qutarmalıyam? Başdır tələsdirməyə." Və ya da ki 30 il idman etməyən bir insan gedir bu gün zala, başlayır və 3 gündən sonra artıq məşqçisindən soruşur ki, "Mən hansı proteinli içim? Mən hansı tabletkanı qəbul edim? Mən necə şişib tez bu boyda ola bilərəm?" Yəni bu məsələ budur ki, biz prosesdən zövq almağı bacarmırıq biz ancaq hədəfi düşünürük. Gözəl, hədəf olmaq yaxşıdır amma hədəfə gedən yol prosesdir. Kiçik-kiçik proseslərdən keçir. Aydındırmı? Yəni mən bu günləri misal üçün bu videonu çəkib gözləyirəm ki, buna 100 min baxış olacaq niyə keyfiyyətli çəkirəm, səs yerində, görünüş yerində, falan filan mövzu yerində. Amma misal üçün bu nə olur? Bir 5000 baxış. Adətən insanların gözləntisi nədir? Ayıdır. Onda buna qiymət verən yoxdur. Biz getdik başqa işlə məşğul olma. Bu yanlışdır. Bu gün 5000 baxacaqlar, bir ay sonra 6000 baxacaqlar. Amma əmin ol ki, 3-cü ayda 7000 baxmayacaqlar. Çox böyük ehtimal ki, artıq o 2-yə qatlaşacaq. 1 il sonra artıq səni 50000 insan izləyəcək. 3 il sonra səni mən Orxan Həsanov səhifəsində son 3 ayda Mənim videolarımın izlənmə sayısını göstərmişdim. 1 milyonu keçmişdi. 2 il bundan əvvəl heç o mənim heç yuxuma da gəlməzdi bəlkə. Və mən bunları heç birini saat 9-da durdum, bunu 10-da durdum. Bəli, mənim planlamam necədir və uğurlu insanlarda da belədir. Mən də onları kopyalayıram yaxşı mənə də. Belə bir sistem, gün üç hissədən ibarətdir. Səhər, günorta, axşam. Mənim səhərim başlayır misal üçün saat 7-də işləmiş. Tam keçirə də, lunch time deyirlər də. O vaxt üçün mən hədəfim belə qoyuram. Mütləq şəkildə 2-3 saat ingilis dilim inkişafı ilə məşğul olmalıyam. Daha 9:30, 10:30, 11:30 belə oldu, orda girdim, nə bilim, səhər yeməyi yidim, sonra duş duşa belə lazım deyil. Bular hamısı sizə necə deyərlər, sırıdılan yalançı ideyalardır. Reklamlarda özlərinin kul cool göstərirlər. Yəni səni bir şey satmalı da axı yəni. İdeal görünməli də axı insana ideallıq axtarışdır. O cə sizə çox xoş gəlir. Amma real deyil. O sizə göstəriləndir kadrın arxasında başqa realı. Mən isə deyirəm səhər bunu edəcəm. Gün ortası 12-dən 6-ya qədər falan-falan falan işləri nəzarət tutmuşam. 2-də görə bilməsəm 4-də edəcəm. 4-də edə bilməsəm 5-də edirəm. Hətta ola bilər ki, həmin o işi görməyim həmin günü. Sabah edəcəm. Çünki stress yaratmır. Və axşam da falan-falar işləri görəcəm. Bu cür yanaşanda bir aydan sonra mən baxıram ki, hə, dediklərimin hamısını edə bilmədim, amma 70% etdim. Mə bu 70% məni Azərbaycanda olan yüzlərlə, minlərlə insanlardan irəli aparır. Çünki onlar o 70% etmirlər. Və beləcə yığılır 3 ay, 5 ay, 1 il, 3 il, 5 il. Sən hazırda çalışdığın sahə üzərində tam 3-5 ildən sonra eks ola bilirsiz. Bax, mənim vaxtın idarə edilməsi anlayışı budur, qadın dostlar. Yəni vaxtın idarə edilməsi əslində vaxtın özündə deyil, bizim zehniyyətimizdən başlamalıdır. Ümid edirəm ki, faydalı oldu. Növbəti buraxılışlarda görüşərik. Sağ olun, dostlar.